الصلاة. نمازن قلما شكلي. الأصل أن المسلم يأتي بشروط الصلاة قبل أن يدخل في الصلاة. Əsl odur ki, müsəlman namaz qılmanızdan öncə birinci namazın şərtlərini yerinə yetirsin. Yüstəhəb ləhən yusalli ilə sütrə. Və müstəhəbdir ki, insan sütrəyə namaz qılsın. Yəqif əl-vukuf əl-ricləyin ələ istiqamətəl bədən. Ayaqlarını elə qoymalıdır ki, bədənin tam bədən ayaqların üzərində düzdürsün. Nə çox ayaq aralamasın, nə də çox yaxınlaşdırmasın. Namazda səcdə yerinə baxırsan, namaz boyu. Yükəbbir təkbirətəl ihram, həkədə, əv həkədə. Yəni, ihram təkbiri gətirdikdə, ya əlləri qulaqlara qədər, ya da çiyinlərə qədər qaldırırsan. Allahu Akbar, hiyyə təkbirətəl ihram, ma'raf əliyədəy. Yəni, Allah Akbar deyirsən, ihram təkbirində və əlləri də qaldırırsan və əllər bağlanılır. Sağ əli, sol əlinin üstünə qoyulur, yəni biləyin üzərinə qoyulur. Yaxud da sol qoldan tutulur. Və namazda müstəhəbdir ki, namaza başlanğıc duası Subhanəkəni oxusun. Sonra şeytandan Allaha sığınır, əuzu billəhi minə şeytan racim deyir, sonra bismillah rəhmən rəhim deyir, sonra Fatihəni kamil şəkildə oxuyur, sonunda amin deyir. Bundan sonra müstəhəbdir ki, namazda Quranda nə müyəssər olursa ona bir o qədər oxusun. Sonra Allah Akbar deyərək rükuya gedir. Yəni, bel başla eyni istiqamətdə düz olmalıdır. Qollarını əymir, qolları düz tutur. Rukuda olarkən, Subhanə Rabbiyəl Azim demək vacibdir. Bir dəfə demək. Və bundan artığını demək və yaxud başqa sünnədə gələn başqa zikirləri demək isə müstəhəbdir. Rukudan qalxıb ayaq üstünə qalxana qədər Səmiyə Allah limən həmidəh deyir. Tam qalxıb qutardıqdan sonra isə Rabbənə və ləkəl həmd deyir. Və bundan sünnədə varid olan başqa zikirləri demək də müstəhəbdir. Allah Akbar deyərək səcdiyə gedir. Ayaqların ucu hissəsini üçüncü hissəsi qibləyə baxır. Ayaqlar qibləyə durur. Ayaqları yuxarı qaldırmaq haramdır. Yəni, birini öbürsünün üzərinə qoymaq, bunlar nədir? Ham haram olan şəkillərdir. Yaxud qollarını, dirsəklərini yerə qoymaq haramdır. Yaxud beləncə, yəni sıxılaraq səcdə getirmək olmaz. Deyir ki, Subhanə Rabbil Ələ deyir. Bundan artığını demək, yəni üç dəfə demək və yaxud başqa sünnədə varid olan duaları demək, zikirlər demək müstəhəbdir. Sonra Allah Akbar deyərək oturur. Namazda oturuş şəkillərin hamısı göstərilən şəkildə olur. Yalnız istisna nədir? 3 və ya 4 rükətli namazlarda, 2 təşəhhüdü olan namazlarda, 2-ci təşəhhüddə tavarruq deyilən otuluş vurması bu üçün göstərilən şəkildə olur. Barmaqların əlləri ayaqlarının üzərinə qoyur, yəni budunu üzərinə qoyur və barmaqların ucu dizin başlayan yerində bitir. Namazda salam verəndə yalnız başı ilə salam verir. Yəni sağ tərəfə çevirək, salam aleykum və rəhmətullah deyilir. Sonra başını sol tərəfə çevirək. Yəni başı və yaxud əlləri salam verdiyi zaman hərəkət etmək olmaz. Yaxud çiyinləri ilə çevirərək salam vermək olmaz. Sonra namazı bitirdikdən sonra Rasulullah sallallahu aleyhi və səlləmdən sünnədə varid olan zikirləri söylüyür, düzünü Allah bilir.